xanım Zeynəb deyir, mən deyir, elə bu gün idi, Pasvay, bu axşam. Ve gəldim, görüm qardaşım ne deyir. Gəldim qardaşımın xeyməsini açdım, baxdım, gördüm qardaşım tək xəna oturur. Heç kəs yoxdur yanında. Amma münacat edir. İlahi mələbbi, ya Allah, ya Rəhman, münacat edir Allah ilə danışır. Həzrət Zeynəb deyir, mənim ürəyim dözmədi. Bax, Həzrət Zeynəb çox istəyirdi İmam Hüseyin. İmam Hüseyin Həzrət Zeynəbi çox istəyirdi. Deyir, mənim ürəyim dözmədi, xeymədən çıxdım. Dedim, belə olmaz, gedim haşimlərə deyim ki, Hüseyin qalıb xeymədə təksüz burada sürür. Gedin, oturun qardaşımın yanında, o tək qalmasın. Deyir, gəldim ki, haşimlərə deyim, xeyməyə çatanda gördüm, xeymənin birində oturub Həzrət Əbəlfəz. Yığıb haşimlərin hamısını, deyir, ay haşimlər, sabah bilirsiniz də nə olacaq, hazırsınız? Haşimlər qayıtdı, abisi hazırdı. Dedi, ay haşimlər, ay qardaşım, ay qardaşımın balaları, birdən sabah səhabələr önə keçər, onlar şəhid olarlar, sonra biz şəhid olarıq. Gəlin, biz Hüseynin qabağında birinci şəhid olalım, ondan sonra onlar şəhid olsun. Razısınız? Dedilər, razısınız. Ondan sonra Zeynəb bunu eşitdi, şad oldu. Qayıtdı ki, qardaşının yanına çatsın. Keçəndə bir mısıq xeymənin yanından keçdi, gördü bir xeymə də var. O xeymədə də Həbib ibn Məzahir yığıb səhabələrin hamısını. Həbib ibn Məzahir yığıb səhabələrin hamısını, üzün tutub səhabələr deyir, ay səhabələr, ay Hüseynin səhabələri. Sabah mübarizədir. Sabah Hüseynin qabağında hamımız şəhid olacaqsınız. Hazırsınız? Dedilər, hazırıq. Dedi, onda elə eləyək, haşimlərdən qabaq biz şəhid olaq. Qoymayaq haşimlər olsun. Birinci biz olaq, sonra haşimlər olsun. Həzrət Zeynəb bunu eşitdi, şad gəldi, İmam Hüseynin xeyməsinə yaxınlaşdı, amma gözü də dolmuşdu. İmam Hüseyni çağırdı, dedi, qardaş, İmam Hüseyn dedi, bəli, bacım, hə, canım. Dedi, qardaş, mən bir şad oldum biraz. Dedi, niyə? Dedi, gedibdim Əbəlfəzin xeyməsinə, orada gördüm Əbəlfəz belə deyir, gəldim Həbib ibn Məzahirin xeyməsinə, orada da gördüm Həbib ibn Məzahir belə deyir. İmam Hüseyn qayıtdı, narahat olma, bacı, sənə qurban olum. Allah əhd alıb bulardan ki, bunlar məndən ayrılmazlar. Bunlar məndən öldür ayrılmayacaqlar. Dedi, istəyirsən sübut edeyim sənə. Dedi, ged, sən diyan kənarda mən yığım bunların hamısını xeyməyə. İndi xanım Zeynəb çıxıb diyanın kənarda İmam Hüseyn hamısını yığdı o 70 kişi mədanı. Hamısını xeyməyə yığıb, aləmdir. Aləmdir. Yığıb üzüm tutdu Həzrət. İndi Həzrət deyir bunlara ki, bax, sabah mən təkcə şəhid olacaq. İstəyirsiniz qoyun gedin. Bunlar işi mənlə, sizlə deyil ki. Siz gedin, nə istəyirsiniz gedin. Bunlar indi cavab verir, biri qayıdır, ağa, tikə tikə oldum sən ağa, yanım tökülüm, yenə də ayrılmaram ağa, kül olum, yenə ayrılmaram mən. Xanım Zeynəb də bunlara eşidir. Ondan sonra Həzrət Hüseyn bunlara cənnətin göstərdi, qayıdlar, ağa, onlar indi gedək vuruşaq şəhid olaq. Ağa dedi, hələ deyən, sabah gəlsin. Qoy sabah olsun. Qoy sabah olsun. Ondan sonra üzüm tutdu səhabələrə, dedi, siz getmirsiniz bilirəm. Onda gedin xanımlarınıza deyin, çıxsınlar, getsinlər, sabah onlar şəhid olmasın. Biri gəldi, Əli ibn Məzahir adlı bir şəxs idi. Gəldi xanımlara üzüm tutdu, çağırdı orada öz xanımını. Xanım dedi, gəl bura gəldi. Dedi, xanım, sənə sözüm var, dedi, bəli, eşidirəm. Dedi, mən sabah şəhid olacaq, sən də mənim həyat yoldaşım, get gəl. Dedi, xanım baxdı, dedi, sən nə sözdürüm? Cəfa elədim. Ay, Əli, mən gedim, bax, xanımları burada tək-tənha qoyum gedim. Sən gəlmirsən, özü Hüseynə qurban edəsən. Sən gəlmirsən, özü Əli Əkbərə qurban edəsən. Sən gəlmirsən, Əli Əsxərə qurban edəsən. Mən də gəlmişəm Zeynəbə, Rüqəyəyə, Səkinəyə, Ummu Gülsümə özünü qurban edəyəm. Sən bu nə sözlərdə mənə deyirsən? Mənə ayırma gedin. Deyir, başını vurdu xanım evin, o xeymənin dirəyinə, dedi, sən neynisən, sabah xanım Zəhranın üzünə mən necə baxaram? Mən gedim, oturum evdə, o xanımın ballarının qulağından sırğaları dartıb çıxardalar, mən də oturum kənarda, olmaz belə.
Elə axşam idi, ondan sonra deyil İmam Hüseyin əleyhissalam üzün tutdu. Dedi ki, əbnə. Üzün tutdu, dedi, ya əx, çağırdı Əzrət Əbəlqəsə. Ona dedi, əxi, qardaşım, canım Cəbrəl çağırdı, dedi, bəli, qardaş. Dedi, sənə bir dənə xahişim var, dedi, buyur. Dedi, get ki, nə, üzünü tut ki, nə, oradakı Ömər Səhədin qoşununa, dinən ki, bizə bu günlük möhlət versinlər, bugün biz ibadət eləyək, elə bu vaxtlar idi, taassua idi. Bugün gəl biraz ibadət eləyək, sabah mübarizə edək. Deyir, ondan sonra getdi, onları çağırdı, onlara üzün tutdu, dedi, mənə bugün möhlət verin, biz bugün möhlət istəyirik, sabah mübarizə eləyək, deyir, möhlət verildi, Ravi deyir, mən baxırdım xeyməyə, vallah billah, biri namaz oxuyurdu, biri namaz qılırdı, biri Quran oxuyurdu, biri rükuda idi, biri səcdədə idi, hamı, hamı zikr eləyirdi. Ondan sonra deyə Həzrət Əbəlfəz gəlmək. Əbəlfəz gələsindən onunla danışıq. Həzrət gəldi. Deyəndi qardaşım, orada aşura, sabası. Baxır qardaşa, qardaş baxır qardaşa. Yəni, bunlar ayrıla bilmir. Gəldi durdu Həzrət Hüseynin qabağına. Dedi Hüseyin, bəli qardaş. Dedi, mən daha dözə bilmirəm. Dedi, niyə qardaş? Dedi, qardaş, dözə bilmirəm, ürəyim sıxılır, gedin mübarizəyə. Həsəsə, İmam Hüseyin əl-İslam dedi, Əbəlfəz, yaxşı getmək istəyirsən, onda sənə bir söz deyim, get ginən. Get onlara dinən, biraz bu balalara su versin. Deyil, ayrıldı, getsin, su istəsin, gəldi, üzün tutdu, dedi, bu Zəhranın balalarına biraz su verərsiniz. Oradan cavab gəldi ki, şibirdən ki, öldür, bilgilə də verməli. Dedi, biz su verməliyik Zəhranın. Ondan sonra qayıtdı Əbəlfəz təzdən xeyməyə, üzünü tutdu Hüseynə, dedi, aha, qardaş, dedi, bəli, qardaş, dedi, qardaş, neyiniyim, bax, vəziyyət bu yerdir, sən nə düşün, onu eləyərəm. Dedi, bir də xeymələrdən səs eşitdilər ki, əl-ətəş, əl-ətəş, uşaqlar, deyir, su istəyirik, su istəyirik, bizə su ver, ondan sonra Əbəlfəz dözmədi. Deyir, mindi atına, üst tutdu, üst, Fərata tərəf gəldi, yaxınlaşdı Fərata, Fərata indi su götürür, istəyir, bir kilə də su içsin, özü içsin, amma birdən yadına düşdü Hüseynin balaları susdu. Rüqəyya yadına düşdü, Əli Əsqər yadına düşdü, ay Rüqəyya sevərlər, ay Əli Əsqər sevərlər, sizi and verirəm Allaha, işdi birdən get söz Kərbəlaya, işdi birdən get söz Əbəlfəzin hərəminə, Əbəlfəzin hərəmində Rüqəyyanın adını çəkir. Əbəlfəzin hərəmində Səkinə adı çəkməyin. Valla ağa utanır. İnşallah bugün alarsan Kərbəlanı, amma adını çəkməkdən orada. Getdün, çatdın, zərifdən yapışdın, nə Rüqəyyanın adını çək, nə Səkinənin adını çəkinə. Deyir, üst tutdu, təzdən qayıdır xeymə, istəyir su götürsün, bir dənə meşki var idi, meşkilə doldurmuşdu suyu, qaytarmaq istəyirdi. Sağ əlində tutmuşdu meşki, ağa gəlirdi, elə gəlirdi suyu çatdırsın, vurdular sağ əlini saldılar yerə ananı. Dedi, əgər sağ əlimi saldınız yerə, mən yenə mübarizə eləyəcəm, narahat olmayın, sol əli ilə tutdu xeyr, meşki. Meşki sol əlindən tutmuşdu, sol əlində vurdular, saldılar yerə, ondan sonra ağzı ilə tutmuşdu meşki. Deyir, ofa attılar meşkə, meşkdən su töküldü, dedi, ondan sonra məyis olmuşdu. Ondan sonra ağanı elə vurdular, ağanı vurandan sonra ağa atdan yıxıldı yerə. Ay, sənə qurban olur, sənə bir söz deyim, insan yıxılanda əllərin verir də önə. Əbəlfəzin əlləri yox idi, valla versin önə. Sən istəyərsən, Əbəlfəz indi alsın sənə ağuşuna. Mən o ağanı ki tanıyıram, valla alar sənə ağuşuna. Amma ağanın əlləri yoxdur, alsın sənə ağuşuna. Deyir, ondan sonra yıxılanda dedi, Əs-səlam əleyk, ya Hüseyn, Hüseyn sənə salam olsun. Bir ağa deyir, elə gəldi, sürətlə gəldi, tikələrə baxdı, yıxıldı dayı Əbəlfəzin üstünə. Üzüm qoydu Əbəlfəzin üzünə, inirdi ağa Əbəlfəzi. Qalmışdı, baxırdı, deyirdi, qardaş, əl-ən inkəsərə zəhri, belimi qırdın sən, qardaş. Belimi qırdın Hüseyn, Əbəlfəz belimi qırdın. Ondan sonra durdu ayağa, qayıt təzdən xeymələrə. Qaydandı xeymələrə, Səkinə çıxdı, dedi, eynə əmmi, əmim anı. Əmim getmişdi su gətirməyə, eynə əmmiyə, deyil, orada cavab verdirsin ağlaya-ağlaya ki, əmin də dünyasını dəyişdi. Zeynəb eşitdi, o qədər Zeynəb indi qışqırır, Abbas, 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 Abbas. Axı Zeynəb qaldı Abbassız, axı Zeynəb istəyirdi qayıtsın, Kərbəladan çıxmaq istəyirdi, üzüm tutdu, o yana baxdı, bu yana baxdı, nə gördü Əli Əkbər var, nə Əbəlfəz var, nə Hüseyn var ki, bunun əlindən tutsun, mindirsin ata.
Qalmışdı, baxırdı o yana bu yana. Deyirdi, mən bura gələndə belə gəlməmişdim. İndi sən təsəvvür elə, təzdən qayıdırlar Mədinəyə, bir nəfər də təyin ediblər ki, bu Kərbəladan qayıdırdılar Mədinəyə, indi bir nəfər təyin ediblər ki, o kim çıxdı qabağa, soruşdu bir nəfər atam hanı, bir nəfər soruşdu səndən qardaşım hanı, sən cavab verirdin, atası dünyası dəyişəni dinən qardaşı dünyasını dəyişib, bu şəxs cavab verirdi, bir nəfəri gördü bu Mədinədə, gördü bir qadın gəlir buna tərəf, bu baxdı, titrədi, yıxıldı yerə, dedi, dözə bilmədi, dedilər sənə nə olub, dedi, görmürsən, Ummülbənin gəlir. Ummülbənin gəlir, indi mən ona necə deyim, 4 dənə balon dünyasını deyişdi. Gəldi Ummülbənin, baxdı buna, dedi, Kərbəladan nə xəbər? Dedi, balalarımın bəhsi dünyasını deyişdi. Dedi, yox, onu demirəm, deyirəm Kərbəladan nə xəbər? Dedim, axı balalarımın bəhsi dünyasını deyişdi. O qışqırdı, Hüseyndən nə xəbər? Hüseyndən danış mənə. Dedim, ay xanım, Hüseyn də dünyasını deyişdi. Ondan sonra dedim, mənim balalarım da, hamısı, nə qədər insan var, hamısı Hüseynə qurban olsun. Allahümə innanı sığır ki, o nədə o ki, bismikəl əzizil əzəm, ələcəl.